Donetsk Xalq Respublikasının keçmiş müdafiə naziri Igor Strelkov mətbuata açıqlamasında deyib ki, uzun müddətdir ki, məni dinləyənlər bilir ki, mən Rusiyanın vasitəçiliyi və İranın təzyiqi ilə hərbi əməliyyatları necə deyirlər dondurulmasından az sonra yenidən döyüşlərin başlanacağını proqnozlaşdırmışdır. Ermənistan üzərinə götürdüyü öhdəliklərin əksəriyyətini yerinə yetirməyib. Bu təəccüblü deyil, çünki həmin öhdəliklər onun suverenliyinə birbaşa zərər verir. Azərbaycan Türkiyə isə təsnicilik şərtləri yerinə getirilənə qədər Paşinyana təzyiq edəcək. Strelkov bildirib ki, Rusiya indi baş verənlərin qarşısını almaq iqtidarında deyil. Çünki Kreml Ukraynadakı hərbi münaqişədə kifayət qədər sıxışıb. İndi Rusiyanın özü bütün qüvvələrini səfərbər etməlidir. Hərçənd ki, bu da kifayət etmir. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı isə Ermənistanı müdafiə etməyəcək. Çünki ya o bunu bacarmır, ya da baş verənlər təşkilatın maraq dairəsində deyil. Bir sözlə, Türkiyə-Azərbaycan koalisiyasının Ermənistanı bir həşərat kimi əzməməsi yalnız Tehranın mövqeyindən, daha dəqiq desək İran ordusunun qətiyyətlə və böyük güclə ermənilərin müdafiəsinə qalxmağa hazır olub-olmamasından asıldır, deyə Strelkov fikirlərini tamamlayıb.